Ermənistanda 30 il müddətində mina istehsalı üçün qurulmuş hərbi sənaye ancaq azərbaycanlılara hədəflənmiş bir müəssisədir. Müharibə şəraiti pasiv fəzaya keçsə də, Ermənistan gümrüdəki zavodda mina istehsalını davam etdirir və imkan daxilində Azərbaycan ərazilərini minalamaq cəhdlərindən əl çəkmir. Yəni bu zavod əvvəlki gücü ilə çalışır və son bir ay ərzində anam işğaldan azad olunan 4978 hektar ərazidə 1188 partlamış silah sursat, 265 piyada, 588 tank əleyhinə mina aşkarlayıb. Aprelin 28-də Tərtərin işğaldan azad edilən Talış kəndində növbəti mina terroru baş verdi. Hadisə 3 nəfərin ölümü ilə nəticələndi və mütəxəssislərin fikrincə ölüm saçan bu hadisələrdə partlayan minaların bastırılması 44 günlük vətən müharibəsindən sonraki dövrə təsadüf edir. İşğaldan azad olunmuş ərazilərdə kifayət qədər ermənilər tərəfindən 30 il ərzində minalar bastırılmışdır. Minanın döşənmə xarakteristikası ondan ibarətdir ki, o gözlə görüşmür. Bu ərazilərin hər bir metrində işarələrin bastırılması da mümkün deyil və oranın çəpərlənməsi də mümkün deyil. Talış kəndindəki mina terroru ilə bağlı Azərbaycanın insan haqları müvəkkili Səbinə Əliyeva da beynəlxalq ictimaiyyət qarşısında bəyanatla çıxış edib. O hesab edir ki, baş verən hadisə Ermənistanın Azərbaycan torpaqlarında beynəlxalq humanitar hüquq normalarını kobud şəkildə pozmasının göstəricisidir. Yeri gəlmişkən, Ermənistanın törətdiyi mina terrorlarında mina qalıqlarının laboratoriya müayinəsi göstərir ki, onların bir çoxu yeni bastırılıb. Bu, eyni zamanda deməyə əsas verir ki, Ermənistan 2020-ci il 10 noyabrında imzaladığı üç tərəfli bəyanatın müddialarına qarşı çıxır. Ermənistanın bu davranışı onun regionda sülhdən yana olmadığını göstərir. Minaların bastırılmasına dair dəqiq xəritələri haqqında məlumatları verməmək, üstəlik Azərbaycan ərazisinə gizli yollarla mina bastırmaq üçün təxribat diversiya qrupları göndərmək artıq məsələnin beynəlxalq hüquq müstəvisinə daşımağa da ciddi səbəbdir. Biz dəfələrlə beynəlxalq qurumlara müraciət etmişik. Bugün Azərbaycan davamlı olaraq müxtəlif platformalarda bu məsələni qaldırır. Biz dəfələrlə cənab prezidentin beynəlxalq tədbirlərdə, ayrı-ayrı görüşlərdə bu mina təhlükəsizliyi məsələsini qaldırdığına şahid olmuşuq. Hesab edirəm ki, beynəlxalq təşkilatlar da, Fransa və buna bənzər digər ölkələr də bu kimi məsələlərdə konstruktiv mövqe nümayiş etdirməlidirlər. Minalar əleyhinə bütün beynəlxalq tədbirlərdə Azərbaycanın dövlət rəsmiləri Ermənistanın siyasi rəhbərliyində ərazilərin minalanmasına dair xəritələrin olduğunu, ancaq bu məlumatların qarşı tərəfdən gizlədildiyini bəyan edir. Minalanmış ərazilərlə bağlı xəritələrin gizlədilməsi Ermənistanın Azərbaycana qarşı əldə saxladığı ən son təhdid vasitəsidir. Bununla Ermənistanın hərbi siyasi rəhbərliyi bir məqsəd güdür. Onlar xof yaratmaqla azərbaycanlıların ata-baba yurdlarına qayıtması prosesini ləngidir. Gitməyə çalışır. Ancaq unudurlar ki, nəinki 30 illik, hətta 200 illik tarixi uzaqlıqda qalsalar da, Azərbaycan dövləti və xalqı öz tarixi kökünü, mədəniyyətini, milli ənənələrini unutmur. Bu mənada Qarabağın qarış-qarış minalardan təmizlənəcəyi və tarixi köklərin də baş tutacağı gün uzaqda deyil. Jalə Mütəllibova, Aydın Əliyeva, Vüsal Arifoğlu, Jalə Əsgərova, Astava Xəbər.